izləyəcəklər. Biz isə əsas diqqətimizi evə yox, həmişə kimin maşına veririk. Bakıya qeyri-adi bahalı avtomobil gətirilib. Hammer markalı avtomobil ənənəvi modellərinə fərqlənir. Həmin Hammerin qeyri-adili uzunluğunda və 6 təkərinin olmasındadır. Nadir rast gəlinən bu avtomobilin qiymətli olduğu bildirilir. İndi isə növbə gəldi çatdı 12 yaşlı Azərbaycanlı Ronaldo'ya. Kanada yaşayan Kənan adlı bu oğlan futbol fanatıdır. İngiltərə Arsenal klubunun pərəstişkarı olan balaca Kənan dediyinə görə böyüyəndə Madrid Realının ulduzu Cristiano Ronaldo'nu geridə qoyacaq. 12 yaşlı Azərbaycanlı Kənanın məharətli olduğu bildirilir. Elə kadrlara baxaraq da buna əmin olmaq olar. Yeah.